Olar. Ben baxdım deyir axı. Hörmətli tamaşaçılarımız, bəli, Əsəd dayının şikayəti oğlundandır. İnanılmaz faktları danışdı kadr arxası mənə. İndi özündən eşidəcəksiniz. Və əlimdə belə bir kağız var. Deməli, Əsəd dayının oğlu adı nə idi? Yusif'in ona olan borcu. Təbii ki, iddia edir ki, onun mənə burada hesab çıxarılıb 33.880 manat borcu var. Təbii ki, Əsəd dayına mən söhbət elədim, bildirdim ki, bəs siz övladınızdan borcumu istəyirsiniz? Yəni, borcun geri qaytarılmasını istəyirsiniz? Dedi, yox. Mən ondan heç nə istəmirəm, amma amması var. Əsəd dayı, bir daha xoş gördük. Sağ olun. 80-ə yaxın yaşınız var. Bəli, bəli, bəli. 39 təvəllüd. 1939 faktı, amma indi dokumentdə 40-dır. 40 təvəllüd. Bəli. Əsəd dayı, nə baş verir? Gəlin bir balaca geriyə gedək. Bir baş verir ki, mən ancaq bununla mübahisə belədir ki, mən ona deyirəm, uşaqlar oxumalıdır. Nəvələriniz? Nəvələrim, iki nəvəm var, bəli. Uşaqlar oxumalıdır. Uşağın hər ikisi əli oxuyurdu. Bu uşaqları götürür gedir, qaynatası gilə aylarla qalır. Uşağın biri düzdür, xəstədir, ayda bir dəfə aparır həkimin yanına. Amma ikinci uşaq xəstə döyür. Mən deyirəm, uşaqlar nə üçün məktəbdən qalmalıdır? 27-ci mart, 25-ci martda ona zəng elədim ki, oğul, de görüm, bugün gəlirsən mi, sabah məktəbdir? Dedi, 26-cı dərs yoxdur. 26-cı günü yoxladım ki, uşaqlar hamısı məktəbə gedir. 26-cı günü zəng elədim ki, nətər, sabah gəlirsən? Dedi, hə, yox, 27-ci günü saat 8-də zəng elədim ki, gəlirsən? Dedi, hə, gəlirəm. Gecə saat 12-yə 5 dəqiqə qalmış, zəng eləmişəm ki, gəlirsən? Dev, Allah sizin başınıza daş salsın. Oğlunuz sizə deyil. Bəli. Bundan əlavə, o gəlib evə, girib durub qapının ağzında, mən oturmuşam öz atığımda orada. Ağzına gələn pis-pis, lətayr sözləri söhüşünə söhüm məni. Niyə söhür sizi? Ki, nə... Deyir, belə-belə olmuş, sənə çox boşdur ki, mən uşağımı oxutmuram. Sizə deyir oğlum. Bəli. Bundan sonra, ağzına gələn söhüşlərlə söhüş demişəm, ha, səni mən oğulluqdan silərəm. Səni mən evdən çıxardaram. Ağzına gələn yenə də söhüşlərlə söhüb ki, belə-belə olasan eləməsən. Eləməsən, səni belə-belə olasan. Mən də 5 qızım olub, bir də budur. Buna Allah elə qız verəydi mənə, heç oğul verməyəydi. Mən də bu söhüşü keçə bilmirəm. Hər şeyə dözürəm. Hər şeyə dözürəm. Nə vermişəm, danışmıram. Amma bu söhüşə mən dözmürəm. Bu söhüşün axırına çıxmalıyam ki, sən deməli mənim oğlum döyürsən ki, məni söhürsən. Oğul atanı söyməz. Mənim də atam olub. Onun bir kəlməsini biz iki eləyə bilməmişik. Müəllim ailəsiyik biz. Biz onun bir kəlməsini iki eləməmişik. Oğlunuzun söhüşləri sizə təsir edir? Mənə təsir edir, bəli. Mənə təsir edir, mən də ona görə ondan keçmirəm. Tərbiyədə səhv olub, bəlkə nədə səhv ola bilər ki, oğul atasına belə bir cavab verir? Bu söhüş buna qanına hardan keçib? Bu söhüş buna qanına keçib, qaynatasqildən. Bu 9 il onlarla yaşayıb, bir yerdə. Siz indi tək qalırsınız? Mən tək qalmıram. Elə onlarla qalıram. Onlarla oluram. Yoldaşınız hanı bəs? Yoldaşım, deməli bu uşaq anadan olandan elə bir ki, yoldaşım mənə düşməndir. Niyə? Başa düşə bilmirəm. Heç bir şey başa düşə bilmirəm. Bəs niyə indi tək qalmış? Bax, niyə bu evdə Əsəd dayı tək qalmış? Ona gedibdi. Bunlar çıxıb gedibdi də. Yoldaşınız da gedib. O bir dəfəlik bir qızım var, onun yanında olur. İndi sizinlə maraqlanan yoxdur ki, atam tək qalır o qədər qızdan, oğuldan. Yox, atam niyə tək qalır? Yox, Bakıda qızım var bir dənə. O maraqlanır. Dünənləri burada idi, getdi. Nə deyir, bax, böyük qızdır o. Adıydı. İkinci qızımdır. Bəs bu haqqı hesaba görə qardaşının etdiyi hərəkət... Deyirəm qardaşıma, ağzımdan gələn deyirəm. Deyir, yox, mən onu söhüb eləməmişəm. Nə tərsən, mən söyməmişəm, mən özüm öz başıma alışıb yanıram. Mən bir də deyirəm, mənim söyləm vaxtım döyür. Mənim söyləm vaxtım döyür. Mənə əksinə mənə qulluq olunmalıdır. Yoxsa mən xörəyimi də özüm bişirirəm, patarımı da özüm yiyirəm. Nədir bu? Nə ailədir bu? Nə oğuldur bu? Oğuldur bu. Bundan oğul olar. Mən şəkər xəstəsiyəm. Mədəm xarabdır. Böyrəyimdə daş duz var. Abla, bütün amma... Sən deyirsiniz ki, mənə gəlinimin qulluq eləməyi vardır. Vacibdir, bəli, vacibdir. Amma olunmur, yox, olunmur.
Olur mu? Ben istemiyorum oğlu. Ben şahsen istemiyorum oğlu. Allah Teala onu mənə verməkdənsə onu mənim əlimdən alsa daha yaxşı olar. Yani o qədər təsir edir. Bəli, o söyüş mənə güllədən də pisdir. Güllədən də söyüş mənə pisdir. Kimə deyərlər, xahiş edirəm. Mənim ailəmdə sən bir şey tutumsan, ya qızlarımda bir söhbət tutumsan mı? Sən mənim ailəmə, sən mənə istəyirsən. Kimsən sən? Sən yaşı var oğlunuzun? 35 yaşı. Belə deyək də, bizə müraciət elədiniz ki, sizi hüquqşünasla təmin edək. Nədir məqsədiniz? Yəni, oğlunuzu bu evə daxil olmağa icazə verməmək, yoxsa? Bəli. İstəyirsiniz ki, oğlunuz bir daxil oğlum, gəlməsin. Oğlum, bura gəlməsin, vəssalam. Siz deyirsiniz, mənə 38 mindən çox, 40 minə yaxın borcu var. O borcu zadı, heç bir şey istəmirəm ondan. Heç. Sadəcə sizdən uzaq dursun. Sadəcə məndən uzaq dursun, vəssalam. Gəlin nə deyir bu işdə? Hə? Gəlindən heç bir söz soruşulmur, eləmir, gəlin. Elə o, ancaq elə gəlin fırırır onu. Burada gedir, bəli. Mənim bir dənə ancaq şeyim olub ki, uşaqlar... Bir ay bundan qabaq məktəbə gedir. Bəli, neçə gün? 3 gün, 5 gün, ondan da qalaq bir. Adları oradadır da. Hə, adları oradadır, bəli. Heç kəs bunlarla maraqlansa, deyər ki, bala, qalmışsan dərsdən, sənət gətir mənə. Xəstədirsə, uşağın biri xəstədir, ayda bir dəfə gedir. Bəs bu ikinci uşaq xəstədir, öyrə sağ salamat uşaqdır. Üzünüzü tutun, bax o kameraya. Bəli. Fikrinizi deyin oğlunuz da, sanki oğlunuz sizinlə üzbəyiz dayanıb, sözünüzü deyin. Oğluma? Bəli. Mən oğluma heç bir söz demirəm, nədir o mənim oğlumdur. Vəssalam. Hə? Onu tam surətdə mən ürəyimdə silmişəm oğulluqdan. Tam surətdə. O mənim oğlumdur. O mənim oğlumdur. O mənim oğlum olsa, o məni söyməz. 35 yaşım var sənin, atanı da oğul söyərmi? Atanın oğul, oğul atanın cavabını pis sözlərlə qaytararmı? Mən nədən ötərsən, mən nə üçün söyürsən? Deyirəm ki, sən uşaqları niyə məktəbdən saxlayırsan, sən ona görə məni söyürsən, yüzün. Hər ay pensiyamdan 100 manat, 80 manat atıram qırağa ki, gələcəkdə o uşaqları, məsələn, 9-dan sonra mən qoyum başqa bir güclü məktəblərə ki, orada oxusunlar. Hal-hazırda bilirəm ki, 1350 manat nağdı qoymuşam. Mən onu oğulluqdan silməyim, neyniyim? Çağılayım ki, bir də gəl məni söy. Durmağa qalxıb. Hə? Durmağa qalxmayım. Dedi ki, səni dedi, bir şəkilə qoyaram. Dedi. Amma yox, əl qaldırmıyor. Dedi, amma dili ilə dedi. Təkisən də belə deyək. Bəli. Nə bişirirsən, nə yiyirsən bu? Maşallah evdə səliqəyə saxlamısan. Yəni... Hər şey bişirirəm. Dur, hər şey. Əsəd dayımız deyir, mən əziyyətlə gəlin köçürmüşəm. Mənə gəlinin baxdığı vaxtı, baxmalıdır mənə. Mənə gəlinin qulluğu lazım, amma özüm bişirmişəm. Bişirmişəm. Bişirmişəm, bax indi. Özünüz bişirmisiniz? Bəli, özüm bişirirəm. Məndən heç kəs bişirmir. Sizə bir dənə mən elə bir çay verəcəm ki, elə çay siz bəlkə də həyatda görməmişsiniz. Bax, bu dəqiqə qızırıb verəcəm sizə o çay. Özüm yığışdıram, özüm bişirirəm, özüm bişirirəm. Bir qardaşım var, bir bacım var. Biz olmuşuq 5 qardaş, 2 bacı. Qardaşlar, 4 qardaş, deməli, 4 qardaş, yox, 6 qardaş. 4 qardaş rəhmətə gedib, bir bacı. Qalmışıq indi 2 qardaş, bir bacı. Onlarla necədir münasibət? Onların laf yaxşı. Qarda qalmışlar, başda qalanlar? Yox, biri Neftçaladadır, biri də Kürdəmirdədir. Bəli, gəlinin baxın vaxtı. Mən özüm stəkan yuyuram, özüm boşqap yuyuram, özüm qazanımı yuyuram. Bütün nəyim varsa özüm işimi görürəm. Xörək də özüm bişirirəm. Tamam, mənim xörək bişirən vaxtım deyir axı. Valla mənim xörək bişirən vaxtım. Nəvi ilə oynayan vaxtımdır. Bəli, nəvi ilə oynamaq vaxtımdır, amma heç nəvəni götürüb aparıb gizləyirlər aylarla. Aylarla qalırlar qaynata çıxıldı. Gəlmirlər evə. Uşağı da məktəbə də qoymurlar. Mən bir dənə davam elə məktəbin üstündə olubdurlarla. Əsəd dayı, inşallah, gəl belə eləyək də, mən oğlunla danışacağam inşallah. Oğluna fikirlərin çatdı. Siz birbaşa olaraq məhkəməyə müraciət edib uzaqlaşdırmaq istəyirsiniz, yoxsa hələ ki vaxt verirsiniz ki, gəlmə, gəlsən məhkəməyə verəcəm? Məndən olsa, vəbşi, uzaqlaşsa məndən daha yaxşı olar. Mən az qalmışam, özümü öldürəm. O yerə çatmışam, çünki mən söhüş görməmişəm. Söhüş nədir, mən bilmirəm. Mənim evimdə söhüş söhbəti olmayıbdır.
Bax budur, buna görə mən ondan uzaqlaşmaq istəyirəm. Belə deyək də, indi Yusuf qardaşımız eşləyir. Mən belə deyək, ən azından siz borcunuz deyirsiniz, var, borcu var bizə, istəmirsiniz pulunu. Heç nə istəmirsiniz, sadəcə deyirsiniz ki, gəlməsin bura. Gəlməsin bura, vəssalam. Əks halda məhkəməyə müraciət eləyəcəm. Əziz tamaşaçılarımız, Azərbaycan Respublikasının Cinayət Məcəlləsində də, ailə daha doğrusu məcəlləsində də göstərir ki, bir övlad əgər atasına baxmırsa, atanın haqqı var ki, onu məhkəməyə verib, ondan aliment tələb etsin. Sizin də belə bir haqqınız var. Mən ondan aliment sat heç bir şey istəmirəm. Ancaq məndən uzaq olsun. Vəssalam. Məndən uzaq olsun. Mən aliment sat istəmirəm. Çünki uşağı var, qoy o da onu dolandırsın. Ancaq mən deyirəm, məndən uzaq olsun. Məndən uzaq olsun. Vəssalam. Sizə deyim nə, bağaç, bir sənə elə belə, yəni ondan atayım, mən atamdır, ona mənim canım da qurban. Yəni o problemi yoxdur, nə desə mənim qəbulumdur. Biz nəsəri, yaşlı adamdır, Allah'a anılırsın. Yəni bunu nəsə deyim, oturaq söhbət eləyək, qardaşlarına söhbət eləyək, necə lazımdır da. Biraz o fikrindən keçənləri həmişə elə bil ki, düzəldik biraz, yəni elə bir şey vardı onda, yaşın əlaqədərsə yəni. Yəni başqa durmaz, heç bir yüzdə eləyəmirəm. Uşağın da təhsiliyim, o belə deyək, qardaş. Uşaq xəstədir biri. Klinikada müalicə alır. Mən onun xəsiyyətini bilirəm, nəniz adam. O vaxtıda Allah'a olur, ortada heç nə problem yoxdur. Bax, Quran haqqı, bax, nəsər deyim, sən nəsər vaxt alın. Mən ustayam da özüm. Ustalıqla, əziyyətlə qazandırımı 3 ildə həkimlərə tökülən. O atanın amma xəbəri yoxdur ki, belə psixmasın. Yenə atamdır, qurban olum ona, başa düşdün nədər. O xəbəri yoxdur ki, mən bunu nəyindən eləmişəm, qardaş. Onlardan xəbəri yoxdur. Mən evli deyildim. Əsgərliyimdən qabaq. O ki, ancaq bir tək qarab olub çöldərdim. Özüm eləyim, özüm pişirim, özüm yiyim. Bax, Quran haqqı evdə neçə dəfə demişəm ki, papa, evdə gəlin var, mama var. Sən şəkər yeməyi yemirsən, demirsən mən yeməyim ayrıca, şəkərsən, mən qreçkə yiyirəm, siz başqa şey yiyirsiniz. Bax, ver qreçkanı, dinə qızım, bunu belə pişir. Bir dəfə pişir göstər, kim dəfə deyir, yox, siz pişirən mənə xoşuma gəlmir. Bax, Allaha and olsun. İndi dünən danışırız, mən Instagramdan səndən götürdüm da onu. Allah'ın dostu, əsim bizdə olsun. Bu kişiyə qız sənə demişdi, gülmək də gəldi bəlkə, ay kapa. Bu vermişirsin mən də, sən niyə belə edin? Tüzəmədə nə bilim, nə qədər adam varsa, mən davam da öz yaşımda. Maraqlan deyilə bu oğlan nəsəri oğlandır, kimizə bir dənə fikrinə daşaqdır. Mən evdə atamla elə rəftar eləyərəm. Biz sizinlə neyi, Allah sizə ömür versin. 80 yaşınız var, bax, həqiqətən tərtəmiz saxlamışsınız, evi hörmətən tamaşaçılarımız. İnanın, elə görüntülər var ki, biz onu təqdim edə bilmirik. Əsəd dayı özlüyündə sanki bir 30 yaşı var. Yəni, ola bilər cismən yaşı çox görsənsin, amma ruhən həyat doludur, həyat eşqilədir. Neyiniyək ki, insanlar var da, mənim də bir xasiyyətim var ki, çoxunun xoşuna gəlmir. Atadır, söhüşü qəbul eləmir, deyir, mənə az qalmışdı, əl qaldırsın. Mənə elə söhüşlər söhüb, gördünüz də, yandığından elə sözlər dedi ki, istənilən halda biz Əsəd dayını başa düşürük. Əsəd dayı, mən inanıram ki, sənin milyonlarla, belə deyək, izləyicin, dəstəkləyənin oldu, bax, bu verilişdən sonra. Və sənə uğurlar, yenə də deyirəm, biz sizin yanınızdayıq. İstədiyiniz vaxt yenə görüşəcəyik, təşəkkür edirəm. Bax, belə hörmətli tamaşaçılarımız, siz də sosial problemlərinizi bizə müraciət edərək bildirə bilərsiniz. 076-653-4869 və 012 ilə 510-3399. Bəzən olur ki, xətlər məşğul olur, ona görə də saat 10-dan 6-ya, 7-ya kimi yığmağınızı məsləhət görürəm ki, şəhər nömrəmizə təbii ki, mobilimiz isə 24 saat WhatsApp xətti ilə ixtiyarınızdadır. Bundan əlavə, Amil Xəlil səhifəsini də izləyib, yaza bilərsiniz Instagramdan. Sağ olun, bizə baxdığınıza görə. Sağ olun, Əsəd bəy. Sağ olun.